Ermənistan baş naziri Nikol Paşinyanın təyyarəsi Moskvanın Vnukovo hava limanına eniş edib. Axarax xəbər verir ki, bu məlumatı Ermənistanın Telegram kanalları yayım. Məlumatda görə Paşinyanın nümayəndə heyətinin tərkibində baş nazir aparatının əməkdaşları və mühafizəçiləri yer alıb. Nümayəndə heyətində xarici işlər nazirliyindən heç bir yüksək vəzifəli şəxsin yer almadığı bildirilib. Görüşün Kremldə 1300-la 1400 arasında baş tutacağı vurğulanır.